Azərbaycan Respublikasının prezidenti, hörmətli cənab prezident İlham Əliyev. Ölkənin birinci vitse prezidenti, hörmətli Mehriban xanım Əliyeva. Cəlilabad rayon sakini, ikinci qrup ömür işi Əli Emir Bayramov. Diqqətinizə çatdırmaq istəyirəm ki, ötən il rayon təhsil şöbəsinin müdiri əvəzli olan Hafiz Cavadov vasitəsilə Cəlilabad rayon icra başçısı Namiq Zeynur məni məhkəmə verilmişdir. Üç nəfər də öz əlaltıları, satqınları, işverənləri mənim üzümə dayandırmışlar. Bunlar kimlərdir? Cəlilabad rayon Sarxanlı kənd məktəbin direktoru Camal Bəşirov, məktəb direktorunun müavini Allıveren Həsənov və rayonun Moranlı kənd məktəbində kimya, biologiya dərs tədris edən ixtisaslı şərəfçi olan Ədalət Əliyev. Bu üç nəfər mənim üzümə şahid kimi dayanmışlar. Bunların diplomu da müəllim sözü yoxdur. Və buradan da görünür ki, bunlar satqın işverəndirlər. Çünki həqiqi müəllim, peşəsi müəllim olan şəxs heç vaxt üzə durmaz. Müəllim sözü müqəddəsdir. Müəllim ölkədə bütün hər kəsə dərs, bilik tədris edən şəxsdir. Bu bir. İkincisi, məhkəmənin hakimi Elxan Əmrəliyevə Hafiz Cavadovla bağlı istənilən qədər fakt və dəlilləri təqdim etsəm də, hakim Elxan Əmrəliyev mənim fakt və dəlillərimi əsassız hesab etmişdir. Lakin diqqətə bu yerdə çatdırmaq istəyirəm ki, saxtakarı da müdafiəsinə qalxan saxtakar olar. Rayonun məhkəməsinin vəkili Ədalət Şükürov Hafiz Cavadovun vəkili idi. Vəkillər üçün xüsusi geyim olan mantiya geyimindən istifadə etmədən spirtli içki qəbul edərək paxmer şəkildə hətta mülki geyimdə rayon məhkəməsində çıxaraq Hafiz Cavadovun müdafiəsinə qalxmışdır. Rayon məhkəməsinin hakimi Elxan Əmrəliyev Ədalət Şükürova vəkil kimi heç bir irad bildirməmişdi. Çünki Cəlilabad icra başçısının zakazı var idi ki, mən həbs olunum. Diqqətinizə çatdırmaq istəyirəm ki, Hafiz Cavadov bildirmişdir ki, mənim atamı Təhsil Nazirində Eşqi Bağırovun göstərişi ilə işdən çıxardı və işə götürmür. Sual yaranır. Azərbaycan Respublikasında əgər 5 dənə müəllim varsa, onun biri mənim atamdır. Atam olduğuna görə demirəm. Fakt, həqiqəti diqqətə çatdırıram. Mənim atam Təhsil Nazirindən düz Cəlilabad rayonuna kimi bütün təhsil işçilərinə dərs keçə-keçə gedər. Mənim atam savadlı müəllimdir. Mənim atam bugünkü gündə zakazla icra başçısının göstərişi ilə işdən çıxarılır. Diplomunda müəllim sözü olmayan şəxsi işə götürürlər. İndi Təhsil Naziri Ceyhun Bayramı baxsın bu faktlara və heç olmasa Təhsil Naziri kimi utansın. Eşqi Bağırov kimdir ki? Mafiya başçısıdır. Rayon Təhsil Şöbəsinin müdiri Hafiz Cavadov göstəriş verə. Bu bir. İkincisi. Əgər bu belədirsə, diqqətinizi indi çatdırıram. Rayon icra başçısı Namiq Zeynovun saxtakarlıqlarından birini diqqətinizə çatdırıram. Rayon komxozun müdiri Həbullah Mirzəyev 108 nəfər komxoza işçi götürmüş. Onlardan 25-i işləyir. 83 nəfəri işləmir. Həmin 83 nəfərin kartı Həbullah Mirzəyev və digər şəxslər tərəfindən mənimsənilmişdir. Həmin kartı ayın 25-30 arası rayonun Turan Bank filialının terminalından çıxardırlar. Və bundan əlavə 3 illik müqavilə ilə 580 nəfər işçi götürmüşlər. Rayon komxozunun müdiri Həbullah Mirzəyev hətta rayonun Göytəpə qəsəbəsinin də komxozuna axsaqqalıq edərək orada da 120 nəfəri işçini işə götürmüşlər. Bu rəqəm eləyir 620. 620 rəqəmdən cəmi option 80 nəfər işləyir. 620 nəfər işçinin kartı əmək haqqısı hər ay mənimsənilir. Bu kartlarda 28-i 5 arası rayonun hərbi komissarlığı üzvü olan Turan Bankın terminalından çıxardılır. Bunları kim çıxardır? Həbirullah Mirzəyevin özü və digər yaxın şəxslər tərəfindən çıxardılır. Həmin bu şəxslər kənar adamlar deyil. Həbirullah Mirzəyevin qohum əqrəbəsi, dost tanışlarının adına olan kartlardır. Və diqqətə çatdırım ki, həmin bu 620 nəfər şəxs ki var, olan kartlarını mənimsəyirlər. Həmin kartlarının da hər birindən 200 manat işə götürmək üçün pul alıblar. Ki, həmin şəxslər özlərinə sosial yardım düzəldə bilsinlər deyə
həmin şəxslər sosial yardım düzəltdikdən sonra, çünki onlara müqavilə lazımdır. Müqavilə də belə olduğu halda həll olmuş olur. Və sonra həmin şəxsləri işdən çıxardırlar, onların yerinə digər şəxslər götürürlər, 200 manat pul aldıqdan sonra və həmin şəxslərin də əmək haqqı kartı mənimsənilir. Bunları Cəlilabad rayon icra başçısı Namiq Zeynalov göstərişi ilə rayon kompozit müdiri Həbulla Mirzəyev həyata keçirdir. Və bu yerdə baş nazirin birinci müavini Əli Əhmədovu üst tutub deyirəm. Hörmətli Əli Əhmədov, Azərbaycandan xarici ölkəyə mühacir kimi, qaçqın kimi gedib ölkənin bir qismi məmurlarını söyənləri hər gün xəbərlər informasiya proqramında səsləndirirsən. O zaman diqqətə çatdırım. Həmin şəxslərə mən də pis baxırdım. Lakin bugünkü vəziyyətdə həmin şəxslərə bərət qazandırıram. Ona görə ki, həmin şəxslərdən biri mənəm. Cəlilabad rayon icra başçısı Namiq Zeynalov imkanı olsa məni ölkədən represiya edər. Represiya edə bilmədiyi üçün ətrafındakı olan satqınlar işverənlərin vasitəsilə şər böhtan atdıraraq məhkəməyə verib həbs etdirmək istəyir. Lakin buna nail ola bilmir. Mən öz təcrübəmdən istifadə edərək onların qurduğu tələyə düşmürəm. Nə üçün bu məsələləri ölkənin prezidentinin və güc strukturlarının önündə işlandırmırsınız? Və bu yerdə üst duran Milli Məclisin deputatlarına, siz həmin deputatlarsınız ki, xalqa seçki zamanı üst tutub, özünüzə səs istəyirsiniz ki, millət vəkili seçiləsiniz. Və hətta ifadəmə görə dinləyicilər məni bağışlasın, Bakı Astara yolunda bütün ayaq yolların divarlarına, çöl ön qapısına, hətta ayaq yolunun içərisindəki qapıya öz şəkillərinizi yapışdırırdınız. Vətəndaş ayaq yoluna məcburiyyət qarşısında qalıb getdikdə görürdü ki, deputatın şəkili və yazılıb. Flankəs Flankəsov deputata səs verməyinizi xahiş edirik. Sual yaranır, vətəndaş ayaq yolunda deputata necə səs verə bilər? Bu bir. İkincisi, deputata səs verdi, xalq deputat neynir? Yer quzu kebabından, dana bozartmasından gəlir Milli Məclisə. İçir qazlı sudan şirin-şirin yataraq yuxuya gedir. Halbuki millət vəkilləri Azərbaycan Respublikasının vətəndaşlarını, soydaşlarını Azərbaycan Respublikasının daxilində və hüdudlarından çox-çox kənarlarda bizim müdafiəmizə qalxan dövlət tərəfindən vəkillərdir. Halbuki millət vəkilləri bu funksiyanı yerinə yetirmir. Bu iki. Üçüncüsü, əgər təhsildən danışırıqsa, nə üçün ötən il Hafiz Cavadov rayon təhsil şöbəsinin müdür əvəzi olduğu halda uzun illər təhsildən uzaqlaşmış Vidadi Dövlətovu metodist kimi işə götürmək bu qanuna ziddir. Çünki bir şəxs təhsildən uzun müddətdə uzaqlaşdığı halda onu metodist kimi işə götürmək qeyri-qanunudur. Və rayonun 4 nömrəli məktəbinin də direktor vəzifəsini Vidadi Dövlətova həvalə etmişdir. İndi diqqətə çatdırmaq istəyirəm. Cəlilabad rayonunun bütün məktəblərində saxtakarlıq, rüşvətxorluq, məktəb direktorları tərəfindən, yəni Hafiz Cavadovun əlatları tərəfindən şagirdlərin döyülməsi, şagirdlərin iflic olunması, şagirdləri xəsarət alması ilə nəticələnir. Hafiz Cavadov bu faktları gizlətmişdir və buna kömək kim eləyir? Buna kömək eləyir Cəlilabad rayonu prokuror Tariq Rəkbərov, Cəlilabad rayon məhkəməsinin hakimi Elxan Əmrəliyev. Çünki icra başçısının əlatlarıdır, icra başçısının önündə sual işarəsi dayanan şəxslərdir. Mən baş prokurorun yanında olan korrupsiya idarəsində üst tuturam. Cəlilabad rayonunda bütün saxtakarlıqları, bu faktları qanuni cəhətdən dəyərləndirsinlər və hüquqi cəhətdən bu şəxslərə ciddi tədbir görülsün. Nə üçün baş prokurorluq hələ də öz tabiəsində olan prokuror Tariq Əkbərova ölçü götürməmişdir. Və bu yerdə Cəlilabad rayon icra başçısı Namiq Zeynalovun diqqətinə çatdırmaq istəyirəm. Dövlət tərəfindən rayona pul vəsaiti ayrılır ki, abadlaşmaq və digər işlər istiqamətində işlər görülsün. Həmin pullar hansı idarələrə ayrılır və hansı saxta sənədlə nağdlaşdırılaraq Cəlilabad rayon icra başçısı Namiq Zeynalov onu öz cibinə qoyur. Həmin sənədləri mənim əlimdədir. Növbəti video çəkişində həmin saxta sənədləri video çəkişləri yayımlayaraq cənab prezidentin, ölkənin birinci vitse prezidenti Mehriban xanım diqqətinə çatdıracağam. Qoy xəbərdar olsunlar. Mən xahiş edirəm güc strukturundan,
Milli Məclisin yatmış, yuxuya getmiş deputatlarından və ən əsası baş nazirin birinci müavini Əli Əhmədova üz tutub deyirəm. Xahiş edirəm, bu məsələləri prezidentin önündə işıqlandırın. Niyə işıqlandırmırsınız? Və bundan əlavə, Cəlilabad rayon icra başçısı Namiq Zeynalovun qəbul günlərinin birində idarə rəhbərlərinin önündə Cəlilabad rayon sakini, yaşlı bir qadın, xəstə əlil Bəsti Abdullayev icra başçısına müraciət edib ki, ona bir iş versin, o işləsin, öz ballarını saxlasın. İcra başçısı lakin öz cavabında bildirib, mən hara gedirəm, hansı tindəsən, mənim qabağıma çıxırsan, hətta gecə yatanda yuxuma sən girirsən. Sual yaranır ki, Cəlilabad rayon icra başçısı Namiq Zeynalovun vətəndaşa, idarə rəhbərlərinin önündə, xüsusən də yaşlı bir qadına bu sözü deməsi ən ağır cinayət kimi qiymətləndirilməlidir. Çünki Namiq Zeynalov bilməlidir ki, Ulu Öndər hakimiyyətinin, Konstitusiya qanunun dövlətin məmuru, dövlətin simasıdır. Namiq Zeynalov Cəlilabad rayon icra başçısı kimi təcrübəsiz icra başçısıdır və rüşvətxorluqda peşəkar icra başçısıdır və heç vaxt da dövlətin simasına çevrilə bilməz. Bu belədir, faktdır, danılmaz əsaslardır. Nə üçün Cəlilabad rayon icra başçısı Namiq Zeynalova heç bir tədbir görülmür? Çünki mən öz əmlakımı almaq istədikdə Cəlilabad rayon bələdiyyə sədri Həmdullah Cəfərov mənim əmlakımı almağımda maneçilik törətdi və mən Cəlilabad rayon icra başçısı Namiq Zeynalova bildirdim ki, o saxtakardır. Namiq Zeynalov mənə bildirdi ki, icra başçısı Həmdullah Cəfərov mən işdən çıxarda bilərəm, lakin çıxartmıram. Çünki o açan sözü çıxanda xalq, vətəndaş onu daşqalaq eləyəcək. Bu o deməkdir ki, Namiq Zeynalov mənə bildirdi ki, Suriyanı, Yəməni Azərbaycana daşımaq lazımdır. Xalq və millət qırğını olsun. Sual yaranır ki, 250-300 manat maaş alan vətəndaş Suriyanı, Yəməni Azərbaycana daşıya bilməz. Böyünkü gündə Suriyanı, Yəməni Azərbaycana daşıyan bir qrup dövlət məmurları istəyir ki, Azərbaycan Respublikasında qırğın olsun. Vətəndaş qırğın olsun, xalq qırğın olsun. Çünki bunlar o qədər rüşvət yığıblar, harınlayıb qudurublar, artıq cəmiyyət içində özlərini görmürlər, hərəsi bir şəxsi əyri pala minib göydə gəzirlər, göydə də artıq macəra tapa bilməyiblər və indi artıq bunların psixologiyasına vampirli hissi hopub, onu göstərirlər ki, bunlar millət bir-birini qırsın, nəticədə isə bunlar həzz alsın. Ona görə Ulu Öndər hakimiyyətinin prezidenti, Cənab İlham Əliyev siz və vitse prezident Mehriban xanım Əliyeva təcili şəkildə təbir çalmalısınız, təbir vurmalısınız. Cəlilabad rayon icra başçısı Namiq Zeynalov kimi dövlət məmurlarına tədbir görməlisiniz. Diqqətinizə görə çox sağ olun.